Cənab Ali Başkomandan, hərbi hissə təqdimatı hazırdır. Daxilişlər Naziri General Polkovnik Eyvazov. Vətən müharibəsi dövründə əldə olunan yeni təcrübə bundan sonraki mərhələdə ümumilikdə ordu quruculuğuna yeni yanaşmağa şərtləndirir. Daha güclü, daha müasir olmalıyıq. Mübaliğəsiz demək olar ki, xüsusilə hərbi hissələrin tikintisində, maddi texniki bazanın təkmilləşdirilməsində Azərbaycanın öz standartları tətbiq edilir və bu standartlar ən yüksək qiymətə layiq görülür. Hərbi hissənin ərazisində inşa edilən qərargah və əskər yataqxanası binasında xidməti yüksək səviyyədə aparmaq üçün bütün imkanlar yaradılıb. Əskər və zabitlərin xidmət şəraitinin yaxşılaşdırılması onların döyüş qabiliyyətini artırmaqla bərabər istənilən vəzifənin icrasına birbaşa təsir göstərən amillərdəndir. Daxili qoşunların şəxsi heyəti ictimai asayişin qorunmasında və təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, xüsusi əməliyyatların keçirilməsində fəal iştirak edir. İkinci Qarabağ müharibəsində elə birinci Qarabağ müharibəsində olduğu kimi daxili qoşunların xüsusi təyinatları vahid komandanlıq altında Azərbaycanın haqq işinin tərkib hissəsi qismində çıxış etdilər. 44 günlük vətən müharibəsində daxili qoşunların şəxsi heyətindən 66 nəfər şəhid olub, 346 hərbi qulluqçu isə yaralanıb və xəsarət alıb, 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Ali Başkomandanın ordu quruculuğuna, o cümlədən daxili qoşunların fəaliyyətinin təkmilləşdirilməsinə, sosial məişət şəraitinin daha da yaxşılaşdırılmasına xüsusi diqqəti var. Daxili İşlər Nazirliyinin vahid sisteminin mühüm struktur hissələrindən biri kimi daxili qoşunlar şəxsiyyətin, cəmiyyətin və dövlətin mənafeyini, vətəndaşların konstitusiya hüquqlarını və azadlıqlarını cinayətkar qəsdlərdən qorumağa, mühüm dövlət obyektlərini, kommunikasiya qurğularının mühafizəsini həyata keçirməyə, ictimai asayişin mühafizəsi, ictimai təhlükəsizliyin təmin olunması, belə qanunvericiliklə müəyyən edilmiş digər vəzifələri bundan sonra da layiqincə yerinə yetirməyə qadirdir və hazırdır. Təbrik edirəm, təbrik edirəm, mənim adımdan. Sağ olun, qarabıq. Minnətdaram, mühtərəm, zonaq verdim.